Bərgüşat və Həkəri çayının qovuşduğu hissədə artıq forel balıqları, körpə forel balıqları suya buraxıldı. Bu Ekologiya Nazirliyinin təbii ki ilk təşəbbüsü deyil və son təşəbbüsü də deyil. Bizə məlumat verildi ki, bu il ərzində davamlı olaraq təbiətin qorunması üçün, ekologiyanın qorunması üçün nadir heyvanların nəsli kəsilməsin deyə bu cür təşəbbüslər yenə də davam etdiriləcək. Yanımda Umayra Tağıyeva var. Umayra xanım ilk dəfədir azad olunan ərazilərdədir və çox istəyərik ki, Umayra xanım məlumat versin bizə. Umayra xanım, bizim artıq nəzarətimiz var bu ərazilərə və bu ərazilərdə çoxlu sərvətimiz var, həmçinin də çaylarımız var. Bununla bağlı nələr demək istəyərdiniz, hansı müqayisələr aparmışsınız, hansı hesabatlar təqdim olunacaq? Əlbəttə ki, hal-hazırda olduğumuz yer Həkəri çayının, Bərgüşat çayının birləşdiyi bir yerdədir və burada Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən həyata keçirilən bu aksiya əslində çox böyük bir rəmzi məna daşıyan bir aksiyadır. Burada Qarabağda böyük qayıdış çərçivəsində bərpa işləri həyata keçiriləcək. Lakin bərpa işləri həm də ekoloji tarazlığın bərpa olunması üçün də burada bir səylərimiz birləşdirib regionun Qarabağımızın ekoloji tarazlığını bərpa edəcəyik. Bu yaxın illərdə bizim planlarımız əlbəttə ki çox genişdir. Qarabağ bölgəsinin su ehtiyatları zəngindir və xalq təsərrüfatı sektorunda və digər deməli sahələrdə su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi üçün qeyd etdiyimiz kimi burada hidroloji məntəqələr quraşdırılacaq və Həkəri çay və Bərgüşat çay üzərində də biz ən müasir avtomat metroloji stansiyaları tətbiq edəcəyik ki, suyun uçotu düzgün aparılsın. Bu da bizə imkan yaradacaq ki, planlaşdırma işlərimizi dəqiq aparaq. Təşəkkür edirik sizə və Həkəri çayının sahilində, Bərgüşatla Həkəri çayının qovuşduğu yerdəyik. Buradan o qədər gözəl bir ətir gəlir ki, yarpızlar var, yazdı və yaza xarakterik olaraq bu bitkilər burada bitib və çox gözəl bir avhava var burada. Təbii ki, avhavanı korlayan məfhumlar da var, o da ermənilərin ekologiyamıza vurduğu terror, həmçinin də hər addım başı bastırdıqları minadır ki, hal-hazırda gördüyünüz kimi bu hissədən o tərəfə keçə bilmirəm. Ancaq anaman əməkdaşlar da gərgin iş rejimində burada çalışırlar ki, tezliklə biz bütün bu ərazilərə hakim olaq, hər tərəfini, hər otunu, hər hissəsini, torpağımızın hər hissəsini ayaq basa bilək. Hələlik bizdən bu qədər, xəbər olan tələbatınızı real ödəyin.